Hər vaxtınız xeyir olsun, hörmətli ən qəsəyət üçün YouTube kanalın izləyiciləri. Bu günlərin qərar verdim ki, sizlər üçün reabilitasiya vasitələri, əlilliyi olan şəxslərin əngəllərin azaldan vasitələrin, elektron olan vasitələrin enerji sərfiyyatı zamanı bizim büdcəmizə nə qədər təsir elədiyi haqqında bir video hazırlayım ki, insanlar bilsinlər ki, işlətdiyi arabalar, işlətdiyi transfer edifləri və digər elektrikli vasitələr nə qədər pul yazır. Bunun ölçüm qaydasını bilənlər bilir, təbii ki, bilməyənlər üçün belə bir video hazırlamağa qərar verdim ki, sizlər üçün aydınlaşdırıcı bir material olsun, arxiv olsun. Demək, müxtəlif vasitələr var, bu reabilitasiya vasitələri. Bunların da içində üstünlüyü təşkil edən akülü arabalardır, yəni elektrikli arabalardır. Bu arabaların dünyada, Avropada, Amerikada və Türkiyədə şarj stansiyaları var. Nə cür ki, yanacaq doldurma məntəqələri var. Bəzi şəhərlərdə, bəzi bələdiyyələr bu əlilliyi olan şəxslərin şəhərdə gəzdiyi zaman arabasının akkumulyatoru boşaldığı zaman akkumulyatoru doldurmaq üçün şarj, yəni tok yığmaq stansiyası qoyurlar ki, tok qutaranda gedib arabasının tokla doldursun. Bu tokla doldurandan bunun qiyməti var. Hər ölkədə elektriğin watt olaraq, kilovatt olaraq 1 kilovattdan qiyməti hesablanır. Bizim ölkədə yanılmamsa 7 qəpikdən 11 qəpik arası dəyişir. Çünki 250 kilovata qədər yanılmamsa 7 qəpikdir. 250 kilovatı keçəndən sonra artıq hər kilovatı 10 qəpik, 11 qəpikdən hesablanır. Ya biz bunu yuvarlaq 10 qəpik götürək ki, hər kilovatı hər kilovatı olsun 10 qəpik. 10 qəpikdən hesablayaq görək ki, 1 saatda bizim reabilitasiya vasitəmiz toka taxılı qaldığı zaman, şarj olduğu zaman nə qədər elektrik sərfiyyatı aparır və bizim büdcəmizə nə qədər təsir edir. Demək, bunun üçün biz haradan bilə bilərik ki, sərfiyyat nə qədər? Demək, həmin o qurğunun adaptorun üstündə yazır voltaj və amper. Neçə voltaj və neçə amperdir. Burada rəsimdə də gördüyünüz kimi nümunə rəsimdə mən göstərdəcəm sizə. Görün. Demək, bax, burada yazır input var, bir də output var. İnput yox. Outputda yazır 24 V, VTC belə yazılır, 5 A. Bu DC-ni yox, V-ni götürək. 24 volt və 5 amper. Bu output, adaptörünüsünün output hissəsindəki 24 voltaj və 5 amper. Onu əsas götürdük. Demək, bunu əsas götürəndə nə edirik? Biz 24 voltu vururuq 5 amperə, bu edir demək 120, 120 watt edir. Demək 120 wattı da vururuq istədiyimiz saatda. Belə bir qayda var ki, elektrikli arabalar əgər tam boşalıbsa, yəni tam sıfır, elektrikisində sıfırsa enerji toka taxanda 8 saat ərzində full şarj olur, yəni tam doldur. Bu 8 saat, maksimum 8 saat müddətdir. Biz bunu 8 saat da götürə bilərdik, biz bunu 1 saat da götürə bilərdik. Bunun üçün nə idi? Demək 24 voltu vurduq 5 amperə, elədir 120 watt. 24 voltu vururuq 5 amperə. Bu edir 120 watt. 120 wattda vururuq 8 saatda.
Bu 8 sıradır, edir 960 watt. Yuvanda bunu 1000 götürsə, 1000 watt götürsə, 1024 yananlarımsa elektrik deyə sonra bu kompüterda faydaların ölçüsüdür. Bunlar bu qaydada gedir. 1024 kilobayt 1 megabayt-dir. 1024 megabayt 1 gigabayt-dir. 1024 gigabayt 1 terabayt-dir. Bu qaydada gedir. 1024 gedir. Düşünürəm ki, yəqin ki, burada da belə 1024 watt ola bilsin ki, 1 kilovattdır. Belə götürək. 1024 kilovattın 1 kilovatt edir. Bu 1 kilovattı da qiymətin götürsək biz 10 qəpikdən. Demək, yuvarlaq biz götürdük 8 saatda 1000. Bunu da 1024 edək. 8 saatda bu 10 qəpik pul yazır. Məntiqlə götürsək, biz 8 saat doldurandan sonra 20 kilometr yol gedə bilirik. Demək, bir gün ərzində arabamı 8 saat, mən normal keyfiyyətli akkumulyatordan danışıram. Ömrü tükənmiş akkumulyatordan da təbii ki, bu dolmağı ilə boşalma bir olur. 1024 wattın 1 kilovat elədi. 1 kilovatın da qiyməti 10 qəpikdən götürəndə. Demək, indi biz 24 saat götürək ki, görək 24 saatda biz nə qədər, əgər toka taxıl olsa, nə qədər pul, bunu aya bulmaq üçün hesablayıram. 24-ü bölək 8-ə. Bölürük 8-ə. 24-ün sinir isə 8 var. 3. Demək, biz 30 qəpik 24 saat əgər toka taxılırsa 30 qəpik enerji sərf etdiyinə büdcəmizə təsir. 30 qəpik. Bunu da demək 24-ü vuranda 10-a nəyə görə 10-a 30-a 24-ü vururuq 30-a yəni bir aya vururam 30-a görün bu neçə saat edir. 720 saat edir. 720 saatın 30 qəpikdən 720-nin 30 qəpikdən hesablayaq. 720 burada 30 qəpiyə. Daha doğrusu 30 qəpiyə, 10 qəpiyə. Çünki saat başı götürdük biz bunu. 10 qəpiyə bıraq. 720 vur 10. 7 manat 20 qəpik. Demək bizim arabamız əgər gecə gündüz indi mən arabanı örnək kimi götürürəm. Çünki adaptörün üstündəki nümunəni arabadan götürdüm. Bu ola bilər ki, transfer lift olsun və digər rehabilitasiya vasitələri olsun. Çat payı olsun və digər. Demək, araba 24 voltluq arabanı 5 amperlə götürəndə bir ay ərzində 7 manat 20 qəpik, əgər 24 saat bir ay ərzində 24 saat toka taxılı qalsa belə 7 manat 20 qəpik pul yazır. Bu da o deməkdir ki, yəni çox büdcəmizə ciddi təsir edən bir qiymət deyil. Həm də onu da nəzərə almalıyıq ki, biz bunu təbii ki, 24 saat niyə topda saxlayaq? 12 saatla götürsək belə, bu 7 manat 20 qəpiyi 2 yerə böləndə, yəni 24 saat yox, 12 saat götürək. 7 manat. 7. Daha doğrusu 720-ni 720-ni bölürük 2-yə. Bu da eləyir
720 iki yerə böləndə bir dəqiqə zəhmət olmasa 720 bölürük 2-yə. Bərabər 360. Demək 360. 360-ı da vuranda 10-a 7 manat 20 qəpik görə 10 neçə edir? 3 manat 60 qəpik. Mən bunu təbii ki, deyəcəyəti yaxşı anlar, beynində tez bir noxtur. Sadəcə kalkulyasiyonu edirəm ki, dəqiq nəticə olsun. Demək, biz 10 qəpikdən götürəndə 8 saat, 24 saatlıq 24 volt 5 amperlik araba enerji sərfiyyatı götürəndə 24 saata bir ay ərzində 10 qəpikdən götürəndə 7 manat 20 qəpik pul yazır. Biz də düşünsək ki, 24 saat yox, bunu gecə yatmağı nəzərə alsaq, 12 saat götürsək, 12 saatda da elədi 3 manat 60 qəpik. Yəni bir ay ərzində 12 saat, günü 12 saat toqda qalsaq, 3 manat 60 qəpik bir aya pul yatır. Bu da deməkdir ki, yəni bizim büdcəmizə ciddi təsir edir. Nəyə görə mən bunu gördüm? 24-dən 12-yə yedim. Çünki ola bilər ki, bizim evdə tək araba yox, həm araba, həm də başqa elektrikli vasitələrimiz ola bilər. Yəni toplam bizim büdcəmizə ay ərzində maksimum 10 manat təsir edə biləcək bir xərc yaradır bizim üçün. Burada rəsmində də gördüyünüz kimi dünya təcrübəsində əlilliyi olan şəxslərin rahatsızlığını nəzərə alan bələdiyyələr. Avropa ölkələrini götürsək, deyə bilərsiniz ki, o da Avropadır. Avropada təbii ki, belə, amma qardaş Türkiyə, artıq Bursa Bələdiyyəsi və digər bələdiyyələr əlilliyi olan şəxslər üçün şarj stansiyaları yaradır. Həm qapalı məkanda, yağış yağanda ya da yaxud gün olanda içəriyə daxil olsan ki, başına yağış yağmasın, gün səni vurmasın, içəri girib arabanı toka taxaraq şarj olunmasını təmin edirsən. Bu da dediyim kimi, əgər 1 saat olsa, demək 1 saat 8 saatlə götürəndə 10 qəpik pul edir. Demək 10 qəpik 1 saat 10 qəpik verib artıq gün ərzində daha yenidən hərəkət edə bilərik. Demək bu şirkətlərdə də gördüyünüz kimi Bursa'da araba şarj olur. Sonra yolda var. Əngəlli araç şarj istasyonu. Yəni qapalı məkan deyil, açıq məkandır. Burada da var. Sonra açılı araç şarj istasyonu. Burada demək burada gördüyünüz kimi bankomat kimi olandır. Bunları neyə görə göstərdim ben? Bu videonu paylaşsanız daha sevmədən olur. Ne nöqteyi nəzərindən? Çünkü bu nümunələri bizim belediyelerimizde, xüsusən də bulvarda bunu etmək çok vacibdir. Həm oradakı park bulvarın içərisində bunu etmək olar, həm bulvarın bəzi nöqtələrində bunu etmək olar ki, orada əlilliyi olan şəxslər gedərkən, deyə bilərsiniz ki, orada hər hansı bir yerə yaxınlaşıb, arabanızı toka taxıb yerdirə bilərsiniz. Amma bəlkə mən heç adaptörümü gətirməmişəm, adaptörümü özümün götürməmişəm bu amillər. Amma bu şarj stasiyonunda adaptörün toku avtomatikdir. Çünki aşağı yuxarı hamısının giriş ölçüsü eynidir. Həmin o stansiyadakı yerdən, nədir ki, benzin yanacaq doldurma məntəqəsində
benzini doldurmaq üçün şalanqa çəkib, çənə çalıb, benzini doldurub. Eyniyə də bu şalanqa, şalanq kimi təsavvür edin toku dağıtırsan, gətirib arabanın joystickinə, pultuna taxaraq arabanın şarj olmasını təmin edirsən. Gördüyünüz kimi bu stansiyaların bəzi nümunələridir. Gördüyünüz kimi burada da qapalı məkanizm, məncə yanılmamsa, hansısa bələdiyyənin tanıtım üçün elədiyi bir görüntülü. Qaracabəy bələdiyyəsi. Qaracabəy bələdiyyəsi Türkiyədən bilən fəsiyyət qarınkıdır. Sonra gördüyünüz kimi, hətta 3 nəfər belə arabasını şarj etdirə bilir. Süleyman Evcilmən, bələdiyyə başqanı. Ümid edirəm ki, belə bir bu Süleyman Evcilmənin yerinə Hacıbala Abutalıbov bələdiyyə başqanı, icra başçısı və ya da nəsə belə bir ad olan bizdə də hər hansı bir, heç olmasa bir ülkədən də nümunəvi arabanın toxunda olmaq üçün şarj stansiyaları ölkəmizdə də mövcud olacaq. İtomata bunu qeyri-hükumət təşkilatları önə düşdüyündən, bunu bələdiyyələrə təklif etsinlər, icra hakimiyyətlərinə təklif edərək həmin bu stansiyaların yaradılmasını təmin etsinlər. Nəticə itibarilə 10 qəpikdən götürsək, həm bu vətəndaşın büdcəsinə uyğundur, həm də ki, dövlət vətəndaşa xidmət göstərir ki, sənin əlinə yaxın olan, həmin o, ayaqların olan o vasitədə gün ərzində istifadə edə bilmək üçün stansiya yaradır ki, toplum içində olarkən, kişinin gücünün arxasında gedərkən, arabanı rahat toplanı doldurub gəzintini təmin edə biləsin. Burada da gördüyünüz kimi, hətta skuterdə, örnəkdə skuterdə var. Şarj stasiyonu. Demək, skuterdə, arabalı. Beləliklə də təkrar edirəm. Mən bu videonu ona görə hazırladım ki, həm maarifləndirici olsun, bilməyənlər bilsin, həm də bu videonu paylaşsanız daha faydalı olar. Və beləliklə də hamı görək ki, dünya təcrübəsində, qardaş ölkəmizdə, Türkiyəmizdə belə bir vasitələr var ki, əlilliyi olan şəxslərin fərdi müstəqilliyi təmin olunsun ki, onlar da cəmiyyətə inteqrasiya edilir, qeydlərin altına düşmür. Milli Məclisin Sosial Komitəsi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin ağzından düşmür bu söz ki, əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası uğrunda dövlət siyasəti, dövlət proqramı davam edir. Amma bu özün halı göstərdir, hər bunu görən çox təşkil yoxdur. Çünki fərdi müstəqilliyimizin təmin olması istiqamətində bizə başlıca lazım olan reabilitasiya vasitələrini biz əldə edə bilmirik. Bunun üçün mən təklif etdim Prezident Administrasiyasına Elçin Nağıyevə və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Sumova təklif etdim ki, bizə əngəlsiz kredit verin və biz pensiya müavinət kartımızla 5 il, 5 və 10 il müddətində, bəzi vasitələ 5 il, bəzi vasitələ 10 il, 5%-də müavinət kartımızla kredit götürək və ödəyək. Sual yanına bilər ki, sən zəmanət verə bilərsən, 10 il yaşayasam, bu sualın cavabını vermişdim təklifdə ki, mən krediti götürəcəm, mənə 2 nəfər zamin şəxs durur, pensiya və yaxud da maaş kartı ilə. Mən dünyamı dəyişdən belə, o borcu, yerdə qalan borcu daha öncə müqabilədə anlaşmamız üzərinə yerdə qalan borcu həmin o zamin günə şəxsin pensiya və yaxud da maaş kartından çıxarlar. Və beləliklə də borcu ödənmiş olar. Çox təəssüf ki, bu təkliflərimiz qəbul olunmadı. Onun yerdən cənab naziri təklif etdi ki, il ərzində 100 nəfərin ehtiyac duyduğu vasitəni dövlət hesabına alıb verək və mən 59 nəfər vətəndaşın ehtiyac duyduğu vasitələri naziriyə təqdim etdim
Amma üstündən bir il keçməsinə baxmayaraq nəsihət çıxır, nəsihət. Beləliklə də bizim fərdi müstəqilliyimiz təmin olunmur. Maliyyə çatışmamazlığından danışır, amma cənab prezident deyir ki, istənilən sosial layihəni maliyyələşdirmək üçün bizim kifayət qədər maliyyə qaynağımız var. Amma çox təəssüf ki, mən belə başa düşürəm ki, aidiyyəti qurumlar, Əmək Qanunu Sosial Müdafiəsi Naziri bu problemin həlli üçün, maliyyə qaynağının tələb edilməsi üçün, prezidentə müraciət etmədiyi üçün bu maliyyə qaynağı tapılmır. Çox istərdik ki, nazir prezidentin ehtiyat fondundan bu məbləği tələb edərək həmin bizim ehtiyac duyduğumuz vasitələri ayda, ildə 100 nəfərin ehtiyac duyduğu vasitəni dövlət hesabına alıb bizə versinlər. Ümid edirəm ki, bu da öz müsbət əlini tapar və beləliklə də bizim fərdi müstəqilliyimiz təmin olunur. Bu da paralel olaraq həmin bu stansiyaların yaranma zərurətini gündəmə gətirir. Gündəmə gətirdiyi üçün indi hal-hazırda da mövcud olan durumda da bir çox insanın elektrikli arabası skuteri var. Bunları da nəzərə alıb, ilkin layihədə pilot layihə kimi bəzi bələdiyyələr, bəzi icra hakimiyyətləri, bəzi məkanlarda həmin bu stansiyaları quraşdırmaq çox faydalı olar deyə düşünürəm. Təkrar üçün bir də qeyd edim ki, həmin bu ölçü qaydası belədir. Demək, adaptörün üstündə yazılır, outputun qabağında yazılır 24 volt, 5 amper. Bəzisində ola bilər ki, bu volt da çox ola bilər, amper də çox ola bilər. Yəni, bu outputun qabağındakı 24 voltun yerində olan rəqəm və amperin qabanında olan rəqəm əsas götürür. Nə edir bu? 24 voltu vururuq 5 amperə, edir 124 watt. 120 wattı da vururuq sahada. 1 sahada, 8 sahada, 12 sahada. Bəlkə örnək üçün götürək 8 sahada. Yəni, bu şarj etmək üçün 8 saat bəs edir bizə. Edir bu, 120-ni vurduq 8-ə, edir 960 watt. 960 wattı da yuvarlaq götürsək, 1024 watt. Bu da edir 1 kilowatt. 1 kilowatt da 10 qəpik götürsək yuvarlaq. Demək ki, bizim 8 saatdır. Bir günü bizim ayağımızı əvəz edən reabilitasiya vasitəsi olan arabamız 10 qəpik enerji səhifiyyəti aparır. Bu da bizim üçün əlverişlidir. Ümid edirəm ki, bu video sizlər üçün faydalı oldu və əngəlsiz həyat üçün fərdi müstəqilliyimizin təmin olunması təşəbbüsünə uyğun olaraq həmin bu stansiyaların ölkəmizdə quraşdırılmasına təkan verici bir video olar. Çox istədim ki, bunu izləyicilər paylaşdım ki, bu qurğular haqqında, bu stansiyalar haqqında toplumda təsəvvür yaransın və təsəvvür yarananda da istər-istəməz tələbat yaranır. Tələbatı da ödəmək üçün aidiyyəti qurumlar işə başlayırlar. Bu qədər. Bugünkü videomuzda reabilitasiya vasitələrinin enerji səhifiyyətinin bizim ücrəmizə nə qədər təhsil eləməsi haqqında idi. Ümid edirəm ki, sizlər üçün faydalı bir video oldu. Kim nəyəsə başa düşməsə, kiməsə nəsə aidən olmasa, videonun altından sualları verə bilərlər. Əngəlsiz həyat üçün sağ və lazımdır olur. Hələlik. We'll be right back.